Salam müəllimələr, deməli ilk dərsimiz olaraq başlayırıq namaz olub çalışmalardan və birinci səhifədən, ilk səhifəsindən, yəni səhifə 3-dən başlayırıq test izahları verməyə. Və başlayırıq birinci sualda. Baxırıq, birinci sualda bizə nə deyir? Deyir, 587 ədədinin sonuna 1 0 yazsaq, bu ədəd neçə vaid artır? Nə deyirik? Birinci 587-ni yazırıq. Aha. Və bizə nə deyir? Deyir ki, sonuna 1 0 yazaq. Aha, sonuna 1 0 yazdıq. Düzdür, oldu nə? 5870. Və bizə deyir ki, bu nə qədər artdı? Deməli, əvvəl ədədimiz 587 idi. İndi oldu 5870. Nə qədər artdığını tapmaq üçün nə etməliyik? 5870-dən 587-ni çıxmalıyıq. Yəni, bundan çıxırıq 587-ni. Aha. Burada çıxırıq, deməli. 0-dan 7 çıxmadığım üçün 7-dən 1 onluq veririk. 10-dan 7 çıxırıq. Və bura yazırıq 3. Buradan sonra 7-dən 1 onluq vermişik. 6 qalıb. 6-dan 8 çıxmaq olmur. Bundan 1 onluq veririk. 16-dan 8 çıxırıq. 8. Və burada nə qaldı? 7. 7-dən 5 çıxırıq. 2. Və burada da 1 onluq götürməmişdik. Hə, 8-dən veririk. Deməli, qaldı 5. Deməli, bizdə oldu 5283. Deməli, bizim ədədimiz nə oldu? 5083, 5283 vahid artdı. Yəni, həllimiz birinci testimizin həlli budur. Yəni, keçək ikinci testimizin həllinə. İkinci testimizə nə deyir? Deyir, rəqəmləri müxtəlif olan ən böyük 3 rəqəmli tək ədədin onluqlarının sayını 2 vaid artırdıqda neçə alınır? Altda, sonda neçə alınır? Rəqəmləri müxtəlif olan ən böyük 3 rəqəmli tək ədəd deyir. Bax, çox müəllimələrin çətinlik çəkdiyi bir şeydir. Baxın, bizim ən böyük 3 rəqəmli ədədimiz neçədir? Ən böyük 3 rəqəmli ədədimiz... Deməli, ən böyük rəqəmimiz 9 olduğuna görə 3 rəqəmli dediyinə nə edirik? 3-dən 9-u yanına yazırıq. Və bizim ən böyük 3 rəqəmli ədədimiz 999 olur. Amma burada nə olmalıdır? Bizə deyir ki, rəqəmləri müxtəlif olmalıdır. Baxırıq ki, 999, bunun rəqəmləri eynidir. Deməli, biz bundan istifadə eləməyədik. Əgər rəqəmləri müxtəlif sözü olmasaydı, onda biz 999-dan istifadə edəcəkdik. Amma burada rəqəmləri müxtəlif sözü olduğuna görə 999-dan istifadə eləmirik. Və mən 999-u silirəm. Başa salmaq üçün yazdım. Və buradan rəqəmləri müxtəlif deyir. Və biz sırayla gedirik. Ən böyük dediyinə görə. Ən böyük rəqəmimiz nədir? 9-dur, düzdür. Ən böyük rəqəmimiz 9-u yazdıq. Ondan sonraki ən böyük rəqəmimiz neçədir? 8-dir, düzdür. 8-i də yazdıq. Ondan sonra ən böyük rəqəmimiz neçədir? Və 7-dir. Deməli, rəqəmləri müxtəlif, ən böyük 3 rəqəmli tək ədədimiz 987 olur. Çünki niyə? Bizə rəqəmləri müxtəlif sözü deyir. Yəni, 989-u yada bilməliyik. Bütün rəqəmləri bir-birindən fərqli olmalıdır. 9 da fərqlidir, 8 də fərqlidir, 7 də fərqlidir. Aha, bunu yazdıq və bizə deyir ədədinin onluqlarının sayını 2 vaid artırın. Onluqlarının sayını 2 vaid artırmaq, yəni onluq nədir? 10-dur da, düzdür, 12 yorunda 20 edir. Deməli, mən bunun üzərinə nə gəlməliyəm? Mən bunun üzərinə gəlməliyəm 20. Aha, 7-nin üstünə 0 gələndə 7. 8-in üstünə iş gələndə 10, 0, 1 yadda, 9, 1 də yaddamız var idi, oldu 10. Aha, deməli, ədədimiz nə oldu? 1007. Və deməli, tapdıq ki, rəqəmlərin müxtəlif ən böyük 3 rəqəmli tək ədədin onluqlarını 2 vaid artırsaq, alarıq biz ədədimiz 1007. Yəni, neçə alındığını bizdən soruşurdu. Və buradan neçə alındığını yazdıq. İndi keçirik ikinci bəndinə. Bunu silək. Aha, ikinci bəndində necə olur? Deyir ki, 660 ədədinin yüzlüklər mərtəbəsindəki rəqəminin mərtəbə qiymətindən 257 çıxdıqda neçə alınır? Baxın, mən sizə nə demişdim? Yəni, keçən dərsimizdə başa salmışdım ki, rəqəmlərin mərtəbə qiymətinin, yəni mərtəbə qiyməti nədir? Mən sizə demişdim orada, mərtəbə vahidi, mərtəbə sayı, bir də mərtəbə qiyməti. Mərtəbə qiyməti deyəndə nə edirdik? İndi 6 ədədi yüzlüklər mərtəbəsində dediyinə görə rəqəmin qiymətini. Bax, yüzlüklər mərtəbəsində mərtəbə qiymətini biz tapanda nə edirdik? Mərtəbə qiymətini tapanda mərtəbə vahidini mərtəbə sayına vururduq. Düzdür, mərtəbə vahidi baxırıq, mərtəbə vahidinin sayı 6-dır. Deməli, nə yazırıq? 6 vuraq, bəs mərtəbə qiyməti neçədir? Yüzlüklər mərtəbəsi dediyinə görə 6-nı vururuq 100-ə. Aha, bərabər yazırıq 600. Deməli, tapdıq bunu.
Aha, 600'dür. Və bizə deyir ki, 257 tutsaq neçə alınlar? Bunun 600 silək. Aha, burada deməli nə idi? 600-dən. Aha, çıxırıq. Deməli 257. Aha, 257. Aha. 0-dan 7 çıxmaq olmadı. 1 onluq veririk. Ondan 7 çıxırıq. 3 9 qaldı. 9-dan 4 çıxırıq. 5 çıxırıq. 4. Buradan da 6-dan 1 onluq vermişik. 5 qaldı. 5-dən də 2 çıxırıq. 349. Deməli bizim alınır rəqəmimiz 343. Yəni aldığımız rəqəm oldu 343. Bunu tapdıq. Deməli bu da oldu bir ikinci sualımızın ikinci bəndi. Silək və indi keçək üçüncü sualımıza. Üçüncü sualımız əslində çox asandır. Burada deməli boş xanalara uyğun rəqəmləri yazmağı istəyir bizdən. Baxırıq ki, burada 587 verib, düzdür? Burada deməli nə olmalıdır? 7-nin üstünə isə gələndə 9 eləməlidir. 2 olmalıdır, düzdür? 7-nin üstünə 2 gələndə 9 verir. Deməli burada olar 2. 8-nin üstünə 3 gələndə 11 yazılır. 1 yazırıq bir yadda. 5-in üstünə 2 gəlirik. 7, 1 də yadda 8. Deməli burada olduq boş xanaları yazdıq. 8, 1. Burada da oldu 2. İkincidə də eyni qaydan. 3-ün üstünə 5 yərik. Bu xanada olur 8. 8-ün üstünə gələndə 7 verər. 17-də əlbəttə olar ki, 9 bir yadda qalır. Amma burada 2 olmalı ki, 2-ün üstünə 2 gələndə 4 verək, bir də yaddamız olsun 5. Keçək 3-cü suala. 3-cü sualda 8-7 olub. Burada 7-nin üstünə nə gəlməli? 2 gəlməli ki, 9 versin. Burada nəyin üstünə 3 gəlsək 5 verir. Əlbəttə ki, 2 olar. 2-ün üstünə 3 gələrək 1. 8-in üstünə də nə gəlsək 9 verir. Ona görə burada da 1 olur. A, 4-cü də eyni o qayda ilə. 8, 3, burada yenə nədən 5 çıxanda 2 verir. Burada baxırıq ki, əlbəttə ki, 7-dir. 7-dən 5 çıxanda 2 verər. 3-dən 0 çıxanda 3 verər. 0 olar, 8-dən 7 çıxanda 1 verər. Bu biri misallar da eyni. Yəni, bunlar asandı. Yəqin ki, 6-da çıxma toplamadır. 4-cü. Ona görə yəni, ona vaxt sərf eləmirəm. Özünüz yazarsınız. Əgər nəsə çətinliyiniz olsa, onda mən sizə köməklik eləyərəm. Ona görə 4-də vaxt itirmək istəmirəm. Və dərhal keçirik 5-ci suala. 5-ci sualda nə verir? Yüzlüklər mərtəbə vahidlərin sayı 6 olan ən böyük 3 rəqəmli tək ədəd. Aha, diqqətlə oxuyuruq. Yüzlük mərtəbə vahidlərinin sayı. Bax, yüzlük mərtəbə vahidlərinin sayı, deməli, yüzlüyün yerində nə durmalıdır? Yüzlüyün yerində baxırıq ki, 6 durmalıdır. Çünki deyir ki, yüzlük mərtəbə vahidlərinin sayı 6 olsun. 6-nı yazdıq. Aha, yüzlük mərtəbənin sayı 6 olan ən böyük 3 rəqəmli tək ədəd. Bizim ən böyük rəqəmlərimiz nə idi? Ən böyük rəqəmimiz demiş 9 idi da, düzdür. Burada ən böyük sözü olduğuna görə və müxtəlif sözü olmadığına görə biz bunun dərhal yanına 2-dən 9 yazırıq. Aha, 1, bu da 2. Deməli, bizim aldıq, ədədimiz oldu 699. İndi deyir ki, bu və bundan 3 dəfə kiçik ədədin fərqi. Yəni, 699 və bundan 3 dəfə kiçik dediyinə görə biz həmişə demişik yaxud, dəfə kiçik deyəndə bölürük, dəfə çox deyəndə vurur. Dəfə kiçik dediyinə görə bunu bölürük 3-ə, 3 dəfə kiçik dediyinə görə 6-nı 3-ə bölürük 2, buradan 9-u 3-ə bölürük 9-u 3-ə bölürük 3, bir də 9-u 3-ə bölürük 3 və alırıq 233. Deməli, bundan 3 dəfə kiçik ədəd oldu 233. Və bizə deyir ki, bundan 3 dəfə kiçik ədədin fərqini tapın. Yəni, demək istəyir ki, 699, bundan 3 dəfə kiçik ədəd hansı oldu? 233 üstüdür. Bu ikisinin bizdən fərqini istəyir. Onun görə 699-dan deməli, çıxırmalıyıq 233-ü. Çıxırıq. 9-dan 3 çıxırıq. 6. 9-dan 3 çıxırıq. 6. 6-dan 2 çıxırıq. 4. Deməli, bizim cavabımız oldu 466. Yəni, bizdən soruşurdu və biz aldığımız cavabım oldu 466. Yəni, cavabımız olur 466. Yaxşı, bunu da silək dərhal digər sualımıza keçək. Deməli, bitirdik. İndi keçirik 6-cı suala. Deməli, 6-cı sual nə deyir?
524 ədədi ilə bu ədəddən 4 dəfə kiçik olan ədədin cəmi neçədir? Deməli, nə edirik? Deyir, 524 və bu ədəddən 4 dəfə kiçik. 524 ilə bu ədəddən 4 dəfə kiçik. Deməli, nə edirik? 524-ü 4 dəfə kiçik deyirsə, həmişə bölürük. 524-ü birinci bölürük 4-ə. 524-ü bölürük 4-ə. 5-i birinci götürürük. 5-in içində 4 neçə dəfə yerləşir? 1 dəfə yerləşir. 5-dən 4-ü çıxırıq. Qalır 1. 2 gəlir bura. Olur 12. 12-ni 4-ə bölürük. 3. 3 dəfə olur. 12-dən 12 çıxırıq. Olur 0. Və 4 gəlir. 4-ə 4-ə bölürük 1 dəfə. Deməli, bizim cavabımız oldu. Burada 0 verildi. Bizə böldüyü artıq. Deməli, bizim cavabımız nə oldu? Bizim cavabımız oldu 131. Və deyir ki, 524 ədədi ilə bundan 4 dəfə kiçik ədədin cəmi. Yəni, bir daha 524-dən 131-i nə eləməliyik? Toplamalıyıq. Bir də 524-ü yazırıq. 524. İşte gələk. 131. Aha, 4-ün üstünə 1 gəlirik. 5. 2-nin üstünə 3 gəlirik. 5 ve 5'in üstünə 1 gəlirik 6. Deməli bizim cavabımız oldu 655. Yəni burada alırıq ki cavabımız 655-dir. Aha, deməli indi 5-ci sualımızı həll etdik. Keçək 6-cı suala. 6-cı sual nə deyir? Deyir 364 ədədi ilə bundan 6 dəfə kiçik olan ədədin cəmini 9-a vursaq xalicli neçə alınar? İlk cümləyə baxırıq. 366 ədədi ilə bundan 6 dəfə kiçik olan ədədin cəmi 366-nın 6 dəfə kiçik dediyinə görə nə edirik? 366-nı birinci, deməli, bölürük 6-ya. Bu da bərabərdir. Deməli, 36-nı götürürük. 36-nın içində 6, 6 dəfə. 6-nın da içində 6, 1 dəfə. Deməli, cavabımız oldu 61. Və deyir ki, 366 ədədi ilə bundan deməli, 4 dəfə kiçik ədədin cəmi. Deməli, nə edəcəyik? 366-nın üstünə cəm dediyinə görə 61 gələcəyik. Və burada 366-nın üstünə deməli, gəlirik 61. Bu da edir 7. Burada da 6-nın üstünə 6 gəlirik 12, 2, 1 yəddə 427. Deməli, aldıq ki, bizim ədədimiz nədir? 427-dir, düzdür. Bizə bir də deyir ki, bunu 9-a vursaq. Deməli, 427-i nəyə vurmalıyıq? 9-a vurmalıyıq. Aha, deməli, burada nə edirik? Sildik onu. 427-i də vururuq 9-a. Aha, deməli, 427-i almışdıq. Yəni, 427-i nə edirik? Vurmalıyıq 9-a vursaq, deyir də. Onun görə 427-i də vururuq 9-a. Aha. 7 dəyə 9-un 63 eləyir, düzdür. 3 yazırıq 6 yadda. Ha, 2 dəyə 9-un 18, 6 da yadda. 4 yazırıq. Ha, 4 dəyə 9-un 36, 2 dəyə yaddamız var idi. 48. Deməli, aldıq 3843 və bizim cavabımız oldu 3843. Deməli, aha, 7-ci sualımıza bitirdik və getdik 8-ci məsələmizə. 8-ci məsələmiz nə deyir? Deyir, mağazada əvvəl 126, sonra isə 217 kisə düyü gətirdilər. Və bundan sonra mağazada 532 kisə düyü oldu. Əvvəlcə mağazada 7 kisə düyü var idi. Deməli, əvvəl 126 gətiriblər, sonra da 217 gətiriblər. Biz birinci tapaq ki, mağazaya nə qədər düyü gətiriblər? Ona görə nə edirik? 126-nın üstünə deməli, 126 üstə gəl və 217 olmalıdır. 6-ın üstə 7 gəlirik. 13, 3 yazırıq 1 yadda. Burada 1 yaddamız var idi. Bu da elədi, 343, düzdür. Yəni, 343 gətirəndən sonra mağazada 532 olur. Ona nə qədər əvvəl nə qədər olduğunu tapmaq üçün nə eləməliyik? 532-dən 343-ün çıxmalıyıq. 532-dən çıxırıq 343
Ha, burada bir tane verir. 9. Burada bize verir 8. Bir tane götürdüğümüzde 189. Demek ki, evvelce bizim zamanımız olur 189. Demek ki, evvelce mağazamızda 189 kilo düğü var imiş. Kisa düğü var imiş. Demek ki, getirdik 9. məsələmizde. 9. məsələ ne deyir? Deyir, kitabın 376 sayfası var idi. Şagir 1. gün 102 sayfa, 2. gün isə bunun 19 sayfa çox oxudu. Demek ki, baxın, 1. gün nə oxuyubdu? 1. gün 102 oxuyub, düzdür. 2. gün bundan 19 sayfa çox oxuyub. Demek ki, 2. gün nə olmalıdır? 102'dən 19 çox oxuyub deyirsə, onu biz 102'nin üstünə gəlirik nə? 19. Aha, 102'nin üstünə deməli, birinci 19 gəlir. Bu da verir 121. Aha, və birinci gün indi nə oldu? 102 oxuyub, ikinci gün də 121 oxuyub. Düzdür. İndi deyir ki, kitabda 376 səhifədir. Deyir, şagird daha neçə səhifə oxumalı idi? Deməli, nə edir? 102-sini oxuyub, 121-ini oxuyub. Deyir, nə qədər oxumalı idi? Ona görə nə edirik? 102 ilə 101-i topluyuruq. Yəni, görə birinci, ikinci gün bilirsə nə qədər oxuyub? Belə bunun altını yazıram. Aha, üstəcə 102 3 2 2 Deməli, 223-ünü oxuyub. Düzdür. Nə qədərin qaldığını tapmaq üçün nə eləməliyik? 223 bunu silək. Deməli, 223 deməli, oxuyubdur. Nə qədər qaldığını tapmaq üçün nə eləməliyik? 376-dan 223-ü çıxmalıyıq. 376 323. Aha, altdan 3 çıxırıq. 3 7-dən 2 çıxırıq. 5 5 Aha, 3-dən də 1 2 çıxırıq. 1 Deməli, cavabımız oldu 153. Deməli, şagird daha 153 səhifə oxumalıdır ki, kitabı bitirsin. Bu 9-cu sualımız. Deməli, keçdik 10-cu sualda. 10-cu sualda nə deyir? 3 ədədin cəmi 1778, ədədlərdən biri 953, ikincisi 552-dir. Üçüncü ədədi tap. Baxın, deməli, 3 dənə ədədin cəmi 1778, düzdür. Ədədin biri bizə məlumdur, 953-dür, ikincisi də 552-dir, düzdür. Deməli, nə edirik? Cəmdən birinci ədədi çıxarıq, sonra ikinci ədədi çıxarıq, yerdə qalan nə olacaq? Üçüncü ədədi olacaq. Ona görə nə edirik? 1778-dən... Aha, 1778-dən çıxırıq, deməli, birinci 953-ü. Aha, deməli, burada nə deyir? 8-dən 3 çıxırıq, 5. 7-dən 5 çıxırıq, 2. Ha, 17-dən 9 deməli çıxırıq, qalır 8. Deməli, qaldı 825. Düzdür, bundan da bir dəfə nəyə çıxırıq? İkincini çıxırıq. Yəni, 552-ni çıxırıq. 550 2 Aha, 5-dən 2 çıxırıq. 3 12-dən 1 çıxırıq, 7. Bundan da bir onluq götürdüyümüz üçün 2 yox. Deməli, olur 273. Deməli, bizim cavabımız olur 273. Yəni, bizim 3-cü ədədimiz, deməli, 273 demişdi. Doğrudan da 273, 552, deməli, bir də 825-in, deməli, 953-ün, 552-nin, 273-ün cəmi bizə 1778 verir. Deməli, bu da 10-cu sual. Deməli, başlayırıq 10-cu məsələmizə. 10-cu məsələmiz nə deyir? 3 yeşikdə 118 kg alma var. Birinci yeşikdə 38 kg, ikinci yeşikdə isə bundan 5 kg az alma olarsa, üçüncü yeşikdə neçə kg alma? Deməli, bizə verib ki, 3 yeşikdə 118 kg alma var. Və birinci yeşiyimiz verib 38-də. Bəs ikincini tapmaq üçün nə edir? Deyir, ikinci yeşikdə bundan 5 kilo az. Deməli, biz nə eləməliyik? İlk öncə, birincidə 38-dirsə, 38-də nə edirik? 5-i çıxırıq. İkincini tapmaq üçün. Ha, 38-dən çıxırıq 5-ini. Bizə nə verir bu? 38-dən 5-ini çıxırıq. 33 verir. Deməli, ikincidə nə qədər imiş? 33 imiş, düzdür. Yəni, deyir ki, ikinci yeşikdə bundan 5 kilo az. İkinci yeşikdə oldu 33. Deyir, üçüncü yeşikdə nə qədər var? Üç yeşikdə bir də 118-də, eyni burada kimi də bir-birinə eləməli. 118-dən 38-i çıxırıq, sonra da 33-ü çıxırıq. Yerdə qalan nə olur? Bizim olur, deməli,
Bu yol 2 yolla deyəcəm. Olanla tapmaq olur. Və ya 38-in 30-u topluyuruq 2 yeşiyin cəmi. 3-cü keçiddən çıxırıq, yəni 3 yeşiyin cəmindən çıxıb 3-cü keçid qalır. Ona görə nə edirik? Hər iki qaydanı istifadə edə bilərik. 118-dən 38-i çıxıb, sonra 33-ü çıxıb tapmağın olar. Və ya 38-dən 33-ü toplayarıq. Deməli 38-dən 33-ü toplayanda bizə 71 verir. 118-dən nə edirik? 71-i çıxırıq. Deməli 118-dən 71 çıxanda burada bizə verir, deməli 47. Aha. Deməli 3-cü keçiddə nə var imiş? 3-cü keçiddə 3-cü deməli keçiddə 47 kiloqram alma var imiş. Bu da bizim deməli oldu 11-ci sualımız və son sual 12-ci suala başlayırıq. Deməli və son sualımız 12-ci suala başlayırıq. Deyə avtomobil yarışda iştirakçılar birinci gün 529 km yola getdilər. Bu ikinci yola gedilən, üçüncü gün gedilən yoldan 70 km çox idi. İdmansa 2 gün neçə kilometr yola getdilər. Baxın, bura diqqətli oxumaq lazımdır məsələni. Çox deyən kimi götürüb 529-un 73 gəlmək lazım deyil. Demir ki, ikinci gün, deməli demir ki, birinci gün gedilən ikinci yoldan 73 km çoxdur. Burada deyir ki, bu birinci gün, yəni 529, ikinci gün gedilən yoldan 73 çoxdur. Yəni bu. Əgər desək ki, ikinci yol gün birinci gündən 73 çoxdur, onda 529-un 73 gələcəkdir. Amma burada deyir ki, birinci gün 529, ikinci gün isə bundan 73 km çox idi. Yəni deyir, ikinci bundan 73 km çox idi. Ona görə yəni, bu məsələdə biraz diqqətli olmaq lazımdır. Yəni 529-dan 73-ü çıxmırıq. Niyə? Çünki 529-dan deyir ki, bu ikincidən 73 çoxdur. Deməli, ikincini tapmaq üçün 529-dan 73-ü çıxırıq. Yəni toplamırıq, çıxırıq. 529-dan çıxırıq. Deməli 73-ün deməli o da bizə nə verir? 9-dan 3 çıxırıq, 6 verir. Deməli 2-dən 7 çıxmaq olmur, 1 onluq veririk. 5 olur. 456 olur. Aha. Deməli nə oldu? İkinci gün oldu 456. Birinci gün oldu 529. Doğruna baxırıq ki, ikinci gün gedilən yol, ikinci gün gedilən yoldan 73 çoxdur. Onca deməli ikinci gün nə oldu? 456 tapdıq. İndi iki gündə nə qədər gedərlər? Onun üçün nə edirik? 529-un üstünə 456 gəlir. Aha, burada nə deməli necə olur? 5 olur. 7 bir yaddamız var idi. 8, 9, bu da olur 9. 985. Deməli bizim cavabımız olur. İkisi 2 günə getdiyi biri də 985. Aha, deməli müəllimlər, keçdik səhifə 4-cü səhifəyə. 3 ilə bitirdik. 4-cü səhifədə 1, 2, 3-cü misallardır. Yəni onlar sadə misal olduğu üçün vaxt işçisi vermədim. Ona görə əgər yazarsa, sual olsa cavablandıraram. Deməli, oradan başlayırıq 4-cü sualdan. 4-cü sualda bizə nə deyir? Deyir, 6, 7, 9 rəqəmdən istifadə etməklə rəqəmlərin müxtəlif olan 3 rəqəmli ədədləri artan sırayla yazın. Deməli, artan sıra deyəndə bunu başa salmaq istəyirəm. Baxın, artan sıra deyəndə adından da gördüyünüz kimi art. Yəni, getdikcə artmalıdır. Yəni, kiçikdən böyüyə getməlidir ki, getdikcə artırsın. Azalan sıra deyəndə azalmalıdır deyə böyükdən kiçiyə getməlidir. Yəni artan deyəndə biz birinci kiçik ədəddən böyük ədədə yazmalıyıq. Və burada baxırıq ki, ən kiçik rəqəmimiz neçədir? 6-dır, düzdür. Deməli yazırıq 6, sonra 7-dir, sonra 9. Deməli bizim birinci ədədimiz oldu 679. İkinci ədədimizə baxırıq. İkinci aha 6 yenə qalır. Sonra olur 6, 9, 7. Aha, bundan da düzəltdik. 697. Üçüncü rəqəmi salır. Üçüncü rəqəm 7 olur. 700 deməli. 69. Bu da oldu üçüncü. Sonra olur 796. Aha, sonra nə olur? 9-a keçdik. 9-dan istifadə edirik. 967. Sonra isə olur 976. Yəni sırayla rəqəmləri böyükdən kiçiyə gedə-gedə düzürük, ədədləri bu şəkildə alırıq. Yəni, artan sıramız bizim oldu. 679, 697, 769, 796, 967, 976. Yəni, birinci bəndimiz oldu bu cür.
Deməli keçirik 2-ci bənddə. 2-ci bənddə nə deyir? Deyir 8, 3, 5 sərsəd rəqəmlər istifadə edərək rəqəmlərin müxtəlifini 3 rəqəmə qədər azalan sırayla. Görürsünüz ki, artıq burada nə verir? Bizə azalan sıra deyir. Deməli azalan sıra verdiyinə görə biz nə etməliyik? Biz uca böyükdən kiçiyə gəlməliyik ki, keçidə azalsın. Yəni azalan sıra dediyin onun üçün. Böyük rəqəmimiz neçə doğrudur? 8-dir. Düzdür yazırıq. 8 sonra 5 Aha, birinci oldu 853, sonra olur 835, sonra olur 5'e düştü artık, 585, 583, 583, 538, sonra kesir 3'e, 300 böyük olan yazırıq 85, Bir də 358. Deməli, bu da bizim oldu. Azalan sırayla yazdığımız və 4-cü sualımızın həlli bitdi. Deməli, keçir 5-ci sualımıza. Deməli, 5-ci sualımız. Məhsul ədədə 705 əlavə etsək, ən böyük 4 rəqəmli ədəd alarıq. Məhsul ədədi tap. Bunun 2 cür həlli var. Yəni, istəsəniz, belə şifahid həll etmək olur. Necə olur? Məhsul ədəd 705-də əlavə etsək, ən böyük 4 rəqəmlə də alınır. Yəni, demək istəyir ki, 705-in üstünə neçə gələndə ən böyük 4 rəqəmlə dediyinə görə, ən böyük rəqəmimiz 9 olduğuna, ən böyük 4 rəqəmlə dediyimiz olur 999. Yəni, 4 rəqəmlə dediyinə 4 dənə 9-u yan-yana qoyuruq, olur 999. Və deyə, hansı ədədlə 705-i toplasam, 999 eləyək. Əlbəttə ki, bu ədədə məhsul ədədə tapmaq üçün nə etməliyəm? Mən 999-dan 705-ə çıxmalıyam ki, həmin ədəd qalsın. Çünki onunla 705-i toplayıb 999 alın. Bu cür də tapmaq olar və ya məhsul ədəd deyirsən, siz o məhsul ədədi x, x qəbul edə bilərsiniz. Yəni, yaza bilərsiniz 2-iz. Və əlavə etsək, yəni 2-iz üstəgəl 705 deyir. Yəni, x üstəgəl 705. Aha. Və deyir, bərabər olmalıdır nəyə? Bərabər olmalıdır 999 9999 4 rəqəmlidir 4 dənə 9 edir Buradan x tapmaq üçün yerə nə edirik? Kesin dərsdə qayda demişdim Toplanan cəm Məhsul toplanan tapmaq üçün nə edirik? Cəmdən müəllim toplanan çıxırıq Yəni 999-dan 705-i çıxırıq Onu elə yazıram, çıxanı deməli qalır 9294 Deməli, olur cavabımız 9294 Yəni, cavabımız olur 9294 Deməli, bu da bizim oldu 5-ci testimizin həlli Deməli, keçirik 6-cı suala Deyə, rəqəmləri müxtəlif olan ən kiçik 3 rəqəmli ədəd Rəqəmləri müxtəlif olan ən kiçik 3 rəqəmlərdir. Rəqəmləri müxtəlif deyəndə və ən kiçik dediyinə görə başlayırıq. Biz ən kiçik 3 rəqəmimizi yazırıq. Ən kiçik rəqəmimiz 0-dır, düzdür. 0-dan başlayan ədəd olmadığına görə biz 0-ı 1-ci yaza bilmirik. Ona görə ondan sonra kiçik rəqəmimiz hansıdır? 1-dir. 1-dən başlayan olduğuna görə 1-ci yazırıq 1, sonra 0-ı yaza bilərik, sonra isə 2-dir. Deməli, bizim rəqəmləri müxtəlif, ən kiçik 3 rəqəmli ədədimiz oldu 102. Baxın, rəqəmləri 1, 0, 2 bir-birindən fərqlidir və ən kiçikdir. 0-dan, yenə deyirəm, ədəd başlamadığına görə 1-ci 0 yaza bilmirik. Ona görə 1-ci 1 yazırıq. Məhsul ədədin cəmi 817-dir. Yenə məhsul ədədində x-dən yaza bilərik. Yenə deyəni yazıq oradan? 817-dən 102-ni çıxacaq. Yəni, yazacaq 817 çıxacaq. 102 Buradan da 7-dən 2 çıxırıq 5 1 Bir də 7 Deməli, bizim həmin ədədimiz 715 imiş Doğrudan da baxırıq ki 715-inə 102-ni toplayanda bizə 817 verir Deməli, həllimiz düzdür Biz ədədə tapdıq Deməli, keçirik 7-ci sualımıza 7-ci sualımıza nə verir? Onluqlara qədər yuvarlaşdırdıqda 380-i alınır. Ən böyük ədədlə ən kiçik ədəd tapılır. Baxın, yuvarlaşdırmada demişdik. Necə idi? Deməli, burada 1 nə ola bilər? 8-dən istifadə eləyəcək. Bir də 7 ola bilər ki, 7-dən sonra 5, 6, 7, 8, 9 yazsa, bu 1 vaid artacaq. Düzdür. Ona görə 1-ci yazıram.
3, 8. Aşağıda yazıram, yəni 38, aşağıda yazıram 37. Və burada necə istifadə edirik? Deməli, bu oldu 38, bu oldu 37. İndi baxırıq ki, bunun yanına neçə yazsaq bu 380 eləyir, bunun yanına neçə yazsaq bu 380 eləyir. Baxırıq ki, bizə ən böyük ədədlə ən kiçik ədəddir. Mən deməli, 380 yanına yazsam, ən böyüyü alacaq. Çünki 380 370-dən böyükdür axı. Ona görə 380-in yanına mən nə yazsam 380 verə yuvarlaq, ən böyük 4 yaza bilərəm də. Çünki baxın, 5, 6, 7 yazsam, o 390 olar bu. Ona görə ən böyük 4 yaza bildim. Deməli, ən böyük oldu 384. İndi baxıram ki, 370-də ən kiçik nə yazsam bu mənə yuvarlaq verər. Ən kiçik mən bura 5 yazsam yuvarlaq verər də. Çünki 5-dən 1 yuvarlaq gedəcək. Bu olacaq 8 və bu olacaq 380 yuvarlaşdıranda onluqlara gedir. Düzdür. Deməli, onda ən böyük ədədimiz nə oldu? 384 oldu. Ən kiçik ədədimizə 375 oldu. Deyib, görək bu zəni nə deyir? Ən böyüklə ən kiçik ədədin cəmini soruşur bizdən. Yəni, 375 ilə 384 nə edirik? Yəni, buradan toplayaq. 9, 8 ilə 7 gələndə 15, 5, 1 yadda, 3 ilə 3 gələndə 6, 1 ilə yadda 7. Deməli, bizim cavabımız oldu 759. Yəni, doğru cavab olur 759. Deməli, başlayırıq 8-ci testimizin həllinə. 8-ci testimizin həllinə nədir? Deyə 960 ədədinin üstdə 2 hissəsində 16-da 1 hissəsində neçə vahid çoxdur? Baxın, hissəyə görə ədədin tapılmasıdır. Bax, 960 ədədinin üstdə 2 hissəsi deyəndə biz bunu necə tapırıq? Qaydası necədir? Deməli, ədədi, biliriz ki, bu kəsirdə nədir? Yuxarıda yazılan sürətdir, aşağıda yazılan məxrəcdir. Ədədi məxrəcə bölüb sürətə vururuq. Yəni, buradan 960-ı 3-ə bölürük. Və sonra 2-yə vurur. Qaydası bu cürdür. Ədədin hissəsinin tapılması üçün 960-ı, yəni 3-ə bölür, məxrəcə bölüb sürətə vurur. 960-ı 3-ə böləndə 320 eləyir, 2-yə də vuranda 640. Deməli, bu elədir 640. Bunu yazdım. Onun 6-da 1 hissəsi. 6-da 1 hissəsi dediyinə görə nə eləyəcəyik? 960-ı məxrəc nədir burada? 6-dır, düzdür. 6-ya bölüb 1-ə vuracaq. Bu da bərabərdir. 960-ı 6-ya bölürük. Deməli, vururuq, 160 eləyir. Elə olur, bu da 1-ə də vuranda eyni şey edir. 160 eləyir, düzdür. Və bizdən nə soruşur? Deyir ki, bunların, bu buna neçə vahid çoxdur? Yəni, 640, 160-ın neçə vahid çoxdur? Onu da baxdı, nə edirik? 640-dan da 160-ı çıxırıq. Bu da bizə nə verir? 480. Deməli, bizim düzgün cavabımız olur 480. Və deməli, 8-ci sualımızı tapdı. 9-cu suala başlayırıq. Çəndə 5 litr su var idi. Çəndən hər dəfə 80 litr olmaqla 6 dəfə su boşaltdılar. Deməli, hər dəfə 80 litr boşaldırsa 6 dəfə nə edərik? 6-nı vuraraq 80-ə. Çünki 6 dəfə 80 litr boşaldıq. Neçə verir? 480. Nə edirik? 500-dən də 480. Yəni, bu asandır şifayə. 500-dən 480 çıxırıq, qalır nə 20. Deməli, çəndə 20 litr su qaldı. Və keçirik 10-cu məsələmizə. 10-cu məsələmizə nə deyir? Mağazada 700 kq kartof gətirilir. Səhəri gün bu kartofun 803 hissəsi satıldı. Deməli, 720 nə edəcək? 803-ünü tapacaq. Qaydasını dedim. Nə edəcək? 720-ni məxrəcə bölür. Yəni, 720-ni 720-ni böləcək. Aha, məxrəcə nədir? 8-ə vuracaq bıçaq. Bərabər qoyuruq. 90-90-ın 3-ə vuranda 270. Düzdür. 720-dən 270-i satılıb. Ona görə nə eləyəcək? 720-dən çıxacaq 270-i. O da bərabərdir. 720-dən 270-i çıxanda o da bizə verir 450. Deməli, mağazada 450 kq kartof qaldı. Yəni, doğru cavabımız olur 450. Və sonuncu sual 11-ci sualımızı izah edirik. 11-ci sualımız nədir? Deyir, 3 ədəd verilir. 1-ci ədəd 493-dür. 2-ci ədəd bundan 47 vahid azdır. Deməli, 490-dan nə edirik 2-ci ədəd baxsın? 47 vahid az dediyinə görə 493-dən çıxırıq 47-ni. O da bizə verir 446. Deməli, 1-ci ədədimiz olur 493, 2-ci ədədimiz olur 446. Deyir, 3-ci ədəd isə bunların cəmindən 119 vahid azdır. Yəni, nə edirik? 493-nə 493-nə
446'nın topu ya. 9. 939 verir bize. Bunu da demen ne çıxırıq? 119'u. 119 az deyir. 0. 2. 820. Düzdür. Demen ne oldu? 3-cü ədədimizdə 820 oldu. Və bizdə nə edir? Bu ədədlərin cəmini soruşur. Deməli sonra nə edirik? Bu ədədləri topluyuruq. Yəni deməli sonra nə edirik? 3-ünü topluyuruq, bu ədədlərin cəmini dediyinə görə topluyuruq. Yəni 493 üstəgə 446 və üstəgə 820 3-ünü topluyuruq, gəlir üzərinə. Bu bize ne verir? 9. Bu bize ne verir? 5. Bu da verir 17. Demek düzün cevabı 1759. Yani bu adetlerinde 1759. Demek ki bugünkü dersimiz bu kadar. Müəllimələr inşallah gələn dərsdə görüşərik. Sağ olun.